Azərbaycan şəxsiyyətinə salam. Bilirik, bu ağır xəbərdən hamımız hali söhbət Kəlbəcər istiqamətində xidməti vəzifəsini yerinə yetirərkən minaya düşmüş həmkarlarımızdan və mülki insanlardan gelir. Siraj Abuşov, ASTV-nin operatoru, Məhərrəb İbrahimov, Azərtacın əməkdaşı və Arif Əliyev, rayon icra hakimiyyəti başçısının Suzluq kəndi üzrə nümayəndəsinin müavini. Tank əleyhinə minada partlayış zamanı bu 3 nəfər həlak olub, 4 nəfər yaralanıb. Və bir daha bu onu göstərir ki, düşmən hələ də müharibəni davam etdirir. Minalardan olsa bilə, amma hələ də döyüşürlər. Və onlara qarşı bizim hər bir addımımız, hər halda mən subyektiv fikrimdir, amansız olmalıdır. Mülki insanlarımız dünyasını dəyişir və çox təəssüf eləyirəm. Allah rəhmət eləsin. Minanın da olduğunu özüm də çox gözəl bilirəm. Hər halda qış aylarında məni ilə tank əleyhinə minanın arasında da az bir məsafə qalmışdı. Bəxtim gətirdi. Amma həmkarlarımın və Arif Əliyevin çox təəssüf, heç bir şansı yox idi. Allah rəhmət eləsin. Bu istiqamətdə İşlər çox sürətlə gedir və Mətbuat Şurası da bununla bağlı toplantı keçirdi. Elə bu məsələlərlə də bağlı Mətbuat Şurasının sədri müavini Müşfiq Ələsgərli bizim real intervyudə qonağımız. Müşfiq əm, hər vaxtınız xeyir. Hər vaxt xeyir. Allah rəhmət eləsin həmkarlarımızı. Allah rəhmət eləsin. Mən çox ümid eləyirdim ki, bu müharibədə həmkarlarımızı itirməliyik. Və hətta 44 gün orada olanda belə hər günə şükür edirdim ki, jurnalistlər sağdır, salamatdır. Amma çox təəssüf, əks-sədası özünü indi göstərdi. Və Mətbuat Şurasının toplantısı oldu. İlkin olaraq bu hadisə ilə bağlı toplantıda baş verənlər barəsində danışmanızı istəyərdim. Oldu, çox sağ olun. Mən bir daha şəhid olan həmkarlarımıza Allahdan rəhmət diləyirəm. Gənc insanlar da, ailələri qaldı, körpələri qaldı. Və baxmayaraq ki, şəhidlik yüksək zirvədir. Şəhidlik yüksək zirvədir. Allah elə həmişə torpağımız uğrunda şəhid olmağı bizlər də qismət etsin. Amma istənilən halda ağır hadisədir. Yəni, hər bir ailə başçısıdır. Bundan sonra qalanlar var. Allah ailələrinə səbir versin. Və biz hər birimiz onların qanının yerdə qalmaması üçün çalışmalıyıq. Məsələnin bir tərəfidir. Bir silqan mənim, indiyə qədər 90-cı illərdən Qarabağ müharibəsi başlayan indiyə qədər bizim təqribən 20-yə yaxın həmkarımız peşə fəaliyyətini yerinə yetirərkən Qarabağ bölgəsində, o cəbhə bölgəsində həyatlarını itiriblər. Onlar hər biri jurnalist olub, hər biri formada olublar və peşə fəaliyyətlərini yerinə yetiriblər. Bu olmamalıdır. Bu düşmənin, elə deyək ki, onlar bizim, orada məsəl oradadır ki, həlak olan həmkarlarımız da peşəkar şəxslərdirlər. Yəni onlar sıradan insanlar deyirlər, təhlükəsizlik qaydalarını da bilirlər, jurnalistika nədir, necə davranmalıdır riskli bölgələrdə, onu da bilən insanlardır. Bax, biz bu həmkarlarımıza baxsaq, orada şəkillərdən görükür, onlar hər biri pres gödəşsəsindədirlər, uniforma giyiniblər və Cenevrə konvensiyasının tələblərinə görə jurnalist atəşə tutulmamalıdır. Bir halda ki, onun üzərində fərqləndirmə nişanı var, hətta düşmən tərəfdən də onların atəşə tutulmasına yol vermiş. Amma çox təəssüf ki, bir daha vurgulayıram, indiyə qədər bizim 20-yə yaxın həmkarımız bax, bu formada baxmayaraq ki, bütün o təhlükəsizliyi tədbirlərinə əməl edirlər, onlar düşmənin təxribatı nəticəsində həyatlarını dəyişiblər. Biz nə edirik? İndi məsələ oradadır ki, bu işğaldan azad olunmuş ərazilərdə düşmən tərəf sülhün yaranmasına imkan vermək fikrində deyil. Məsələ oradadır ki, indi həm bugün o belə deyək ki, mina partlayışına düşən həmkarlarımız həmişə istifadə olunan yolla hərəkət ediblər. O yol daimi istifadədədir, dəfələrlə oradan keçilir. Bu da onu göstərir ki, yəni ehtimallar var ki, bu bəlkə də öncədən bastırılmış minalar deyil. Hələ də düşmən təxribatçıları o deməli sərhəddi keçərək təxribat vasitəsi məqsədi ilə gəlib yerlərdə minaları bastırırlar. Bax bu işin üzərində də alışır. Necə olub ki, istifadə olunan yol indiyə qədər partlayış olmadı? Bu gün oldu. Necə oldu ki, məhz jurnalistlərin maşını orada düşdülər? Bax, bu cür hadisələr onu göstərir ki, düşmən tərəfi təxribatlar törətmək üçün, Azərbaycan xalqına qisas almaq üçün və belə deyək ki, o yersiz qisası almaq üçün hələ də əlindən gələni edir. Bizlər nə edə bilərik? Burada əlimizdən gələn məsələ odur ki, ilk növbədə beynəlxalq ictimaiyyəti bundan bağlı məlumatlandırmaq. Məsələ oradadır ki, deməli, orada ərazilər, işğaldan azad olmuş ərazilərdə təkcə jurnalistlər deyil. Deməli, ilkin hesablamaya görə müharibə bitdikdən sonra döyüş olmuş bölgələrdə hələ də
Təqribən 120-yə yaxın bizim vətəndaşımız minya düşərək həlak olub. Balaca rəqəm deyil. 120 nəfər məhz bu bəli 120 nəfər mülki şəxslər qarşıq indiyə qədər o minaların qurbanı olublar. Nəyin nəticəsidir? Düşmən tərəf vaxtilə orada minalanmış ərazilər yaradıb. Bu gün o xəritələri verməkdən imtina edir. Əgər biz sülh yaratmaq istəyiriksə, əgər bu ölkənin deməli xoş məramı varsa, sülhün yaranmasını istəyirsə, minalanmış ərazilərin deməli xəritəsini Azərbaycan tərəfinə təqdim etməlidir. Eyni zamanda bundan sonra təxribat vasitəsilə keçib o əlavə minaların bastırılmasından imtina etməlidir. Regionun və iki ölkə arasındakı münasibətlərin qurtuluşu bundan ibarətdir. Amma çox təəssüf ki, o dırnaqarası qonşularımız, bədnam qonşularımız hələ də bu reallıqları dərk etmək istəmirlər və hələ də qisasçılıq ruhunda çalışırlar. Bizlər nə edirik? Yəni, o insanları xilas etmək üçün və həmkarlarımızı xilas etməkdən ötürü. Bugün Mətbuat Şurasında Azərbaycan media ictimaiyyətinin nümayəndələri toplandılar. Təqribən 100-dən yuxarı orada mən gördüm, yəni say çox ola bilər. 100-dən yuxarı bizim həmkarımız, qəzetlərin, jurnalların, televiziyaların rəhbərləri toplaşdılar. Biz orada beynəlxalq ictimaiyyətə müraciət qəbul etdik. O müraciətdə əvvəlcə hadisənin təsviri verildi ki, bizim iki həmkarımız və digər indiyə qədər orada həmin bölgədə şəhid olmuş həmkarlarımız haqqında qısaca məlumat verildi. Və göstərdik ki, bütün bu hadisələr ona görə baş verir ki, qonşu dövlət o minalanmış ərazilərin xəritəsini Azərbaycan tərəfə verməkdən imtina edir. Hələ də təxribatçı məqsədlərlə müəyyən hadisələri törədir və regionda sülhün, əminəmanlığın bərpa olunmasının qarşısını alır. Ona görə biz beynəlxalq ictimaiyyətə müraciət etdik ki, onlar öz növbələrində, xüsusi olaraq biz bunu ünvanladıq beynəlxalq media təşkilatlarına, bütün dünyada fəaliyyət göstərən jurnalist həmkarlarımıza ki, ilk olaraq bu hadisəni işıqlandırsınlar, məsələn bir tərəfidir. İkinci tərəfi Ermənistan dövlətinə çağırış etsinlər, onun bu pis niyyətini qınasınlar və nəticə etibarilə Ermənistan tərəfin həmin xəritələri Azərbaycana verilməsini təmin etmək olsun. İlkin addımlar bundan ibarətdir. Biz beynəlxalq hüquq müdafiə təşkilatlarına, beynəlxalq jurnalist təşkilatlarına, eyni zamanda müxtəlif kivlərdə çalışan həmkarlarımıza bu müraciətləri ünvanladıq. Həmin müraciət təqribən 200-ə yaxın bizim həmkarımız adından imzalandı. İndi prosesi təqib edirik, görək ki, necə reaksiyalar veriləcək və buna uyğun da digər addımlarımızı atacaq. Mən eyni zamanda bir sizlə ehtiyat edirəm, etiraf edeyim də, hər halda başına gələn başmaqçılar, atalar məsələni mən dərhal yadıma salıram. İkinci Qarabağ müharibəsi zamanı işləyirdi, hər iki tərəfdən müxbirlər, jurnalistlər işləyirdilər və bir qayda olaraq artıq indi də üzə çıxır ki, ikili standartlar hətta jurnalistikada belə, xarici jurnalistikada belə özünü aşkar bir uzə verirdi. Bəlli oldu ki, məhz əksər xarici jurnalistlər istər İrəvanda, istərsə də Xankəndində konkret olaraq kameralarını düzüb bizim mülki əhalini atişə tutmasını gözləyirdilər ki, biz bunu eləmədik. Biz konkret olaraq hərbi obyektləri hədəfə alıb vururduq. Amma bunun müqabilində Azərbaycanda Gəncənin, Tərtərin, Bərdənin, hətta Bakı istiqamətində raketlərin atılması, mülki insanların həlak olması ilə bağlı məlumatları əksər xarici mətbuat orqanları üstündən keçirdi. Sadəcə olaraq vermək niyyəti deyil. Yalnız və yalnız faktı konkret olaraq onların qarşısına qoyanda artıq bu və ya digər formada bunu işıqlandırmağa başladılar. Bəlli məsələdir. Mətbuat Şurası konkret olaraq bu istiqamətdə mübarizəsini aparır və mən bilirəm ki, məhz bu şura sona qədər gedəcək. Amma ikinci bir tərəfdən, qərb jurnalistikasının bu məsələyə yenə də, hətta həmkarlarının belə, onların da həmkarıdır bizim uşaqlar, yenə də bu məsələyə ikili standart nöqtəyi nəzərində yanaşmasından ehtiyatlanmırsınız ki? İstisna deyil İlqar müəllim. Mümkün variantdır. Siz düz deyirsiniz ki, indiyə qədər olub, bundan sonra da olacaq. Ancaq mənim bu məsələyə baxışım biraz fərqlidir. Mən onu çatdırmaq istəyirəm və hesab edirəm ki, bunları nəzərə almaq bütün Azərbaycan cəmiyyəti üçün faydalıdır. Bu nədən ibarətdir? Təbii ki, dünya media quruluşları yeşsins deyil. Necə ki, Azərbaycanın içərisində, eyni zamanda bütün dünyada belədir ki, normal peşə prinsiplərindən çıxış edən kiv qurumları da var. Normal peşə prinsiplərindən çıxış edən hüquq müdafiə təşkilatları var. Ancaq sadəcə bu sahəyə manipulyasiya məqsədi üçün gəlmiş təşkilatlar da var. Bu istisna deyil. Yəni bunlar var. Və biz bunu uzun illərdir görürük ki, onlar işğalçı ilə işğal, həmin o manipulyasiya ilə təşkil olunanlar işğal ilə işğalçı arasında fərq qoymurlar. Daimi olaraq Azərbaycanı Ermənistandan bərabər tuturlar. Bəzən hətta xala xətrin qalmasın deyib mən bəyanat səsləndirəndə iki ölkədə eyni
eyni bəyanatı sizə çalışın sülh yaradın. Necə yaradılsın bu sülh? Necə olmalıdır? Yəni mən əzilmə haqqımı belə deyək ki, əzilməyimi udmalıyam, qəbul etməliyəm və bununla da sülh yaranmalıdır. Belə olmaz. Yəni işğalçı kimdir? Dəqiq göstərməlidir. İşğal olunan kimdir? Dəqiq göstərməlidir. Pozulan hüquq necədir? Sülh necə əldə olunmalıdır? Bu mexanizmi göstərməlidir. Amma təəssüf ki, biz beynəlxalq təşkilatlardan bunu görmürük. Yəni baxın, Azərbaycanda bir qondarma, bir hadisə baş verəndə dəqiqləşmədən yüzlərlə təşkilat bəyanat verir. Azərbaycanda insan haqlarının pozulduğunu belə deyək ki, iddia edir. Bəyanatlar səsləndirilir, beynəlxalq rəy çaşdırırlar. Amma Azərbaycanda baş vermiş real hadisələrlə bağlı ən detallı informasiyanı versən, baxırsan ki, bicanə yanaşırlar. Yəni bu bir faktdır və biz bunu həmişə görmüşük. Ən son olaraq 2-ci Qarabağ müharibəsində gördük. Tutaq ki, Gəncəyə raket atəşi atıldı, Human Rights Watch təşkilatı sustu, Freedom House sustu, Amnesty International sustu və digərləri sustu. Amma məsələnin ikinci tərəf var, İlqa müəllim. Biz Azərbaycan ictimaiyyəti təkidlə tələb edəndən sonra, xüsusilə bizim qeyri-hökumət təşkilatları, milli qeyri-hökumət təşkilatları və jurnalist təşkilatları təkidlə tələb edəndən sonra Human Rights Watch məcbur oldu, məsələn, Bərdədəki hadisələr baş verəndə ora gəldi. Yəni bundan qabaq Gəncədə olmuşdu, əhəmiyyət vermirdi, Tərtərdə olmuşdu, əhəmiyyət vermirdi. Amma biz təkidli tələb eləyəndə, onları qınayanda onlar məcbur olub gəldilər. Düzdür, Bərdədə bir yarımçıq bəyanat verdilər. Gedəndən sonra yenə bildiklərini davam etdilər. Amma ən azı bir dəfə bu faktı qeydə aldırmaq mümkün oldu. Yaxud mən başqa bir təcrübə deyirəm. Bilirsiniz ki, dünyada jurnalist təşkilatları çoxdur. Bunların sayı 30-dan yuxarıdır. Amma real işləyən, nüfuzu olanların sayı təqribən 8-ə yaxın beynəlxalq təşkilat var ki, bunlar gündəlik fəaliyyətdədirlər, bunların imici var, bunlar nisbətən daha peşəkar davranırlar və ən əsası odur ki, bunlar beynəlxalq dövlətlərarası təşkilatlar yanında söz hüququna sahibdirlər. Məsələn, bunlar ATƏT-in, Avropa Şurasının, BMT-nin o media ilə bağlı fikirlərini yönləndirən təşkilatlardırlar. Bu beynəlxalq 8 təşkilatçı var. Məsələn, onlardan ikisinin mən Azərbaycanda təmsilçisiyəm, onlardan əməkdaşlıq edirəm. Məsələ oradadır ki, müharibə dövründə mən Azərbaycan haqqında real olaraq o informasiyaları hazırlayıb onlara göndərdim və onlardan konkret cavab aldım. Misal gətirirəm. Bilirsiniz ki, 2-ci Qarabağ savaşı başlayandan dərhal sonra sentyabrın 29-unda bizim deməli İctimai TV-nin əməkdaşları Qarabağ bölgəsində yenə də atəşə məruz qaldılar. Oktyabr ayının 19-unda deməli Az TV-nin yenə də Dövlət Televiziyasının əməkdaşları yenə orada atəş deməli gülləbarana məruz qaldılar. Bundan əlavə hətta bir faktı xatırladım sizə. Bilirsiniz ki, Tovuz hadisələrindən sonra xaricdə olan erməni mənşəli insanlarına Azərbaycana qarşı hücumlar oldu və Real TV-nin də əməkdaşı, səhv eləmirəmsə, orada yəni xəsarət aldı, hücuma məruz qaldı. Məsulardadır ki, mən öz tərəfindən o hadisələrin hər birini detallı şəkildə hazırlamışam. Təmsil etdiyim beynəlxalq o 8 təşkilatdan işsin, mən təmsilçisi onlara göndərmişəm və konkret ermənilərin hərəkətini pisləyən bəyanatlar almışam. Bu bir faktdır, ortadadır. Amma digər 6 təşkilat o cür bəyanat verirmi? Yox. Niyə görə? Deməli, onların burada olan təmsilçiləri ya yoxdur, ya da ki, varsalarda düzgün işləmirlər. Buna görə də, İlqar müəllim, biz ruhdan düşməməliyik, onlara müraciətlərimizi göndərməli, onların bu hadisələrə münasibətlərini təqib etməli və yeri gələndə öz iradlarımızı və təşviflərimizi də bildirməli. Biz çalışanda nə isə əldə etmək olur. Bu başqa məsələdir ki, mən bir daha deyirəm, 30 aya qədər jurnalist təşkilat var, onun hamısına bu cür mövqeyi qəbul etdirmək mümkün deyil. İstəsələr, nə qədər onlara fakt versən belə, onlar dönməzlər. Zatən onların yaranışı ona görədir ki, bu cür manipulyasiyalarla məşğul olsunlar, erməni şəbəkəsindən qrant, yaxud da ki, gizli yollan vəsait qoparsınlar. Onlarla bizim işimiz yox. Amma bu real peşəkar işləyən təşkilatlar var ki, ən azı bunların rəyini dəyişmək mümkündür. O baxımdan mən çox optimistəm. Elə bugün Mətbuat Şurasının sadəcə işi ondan ibarət oldu ki, bu işi koordinasiya elədi. Yəni, bütün media ictimaiyyətinin adından ünvanladı. Amma Tərsə Mətbuat Şurası deyil, məsələn, mən Jurnalistlər Həmkarlar İttifaqına rəhbərlik edirəm həm də və dediyim kimi biz iki beynəlxalq təşkilatın təmsilçisi, Beynəlxalq Avrasiya Mətbuat Fondu var, Azərbaycanda milli QHT-dir, Umud Məm rəhbərlik edir, o da başqa bir beynəlxalq mətbuat institutunun təmsilçisidir və s. Mətbuat Şurası özü Mətbuat Şuraları Asosiasiyasının üzvidir, bunlar beynəlxalq təşkilatlardır və ən azı biz üzv olduğumuz təşkilatlara müraciət edib bu cür reallıqları olan diqqətinə çatdırır və erməni hərəkətini pisləyən bəyanatlar ala bilirik. Ona görə də Azərbaycan cəmiyyəti optimist olmalıdır, ona görə də çalışmalıyıq, vuruşmalıyıq. Əlbəttə, haqqı sübut etmək çətin olur, bu bir həqiqətdir həmişə, amma nəticəsiz də deyil, biz nəticələr əldə edirik. Yeri gəlmişkən sizə deyim ki,
Mən artıq hadisə baş verən andan kontaktiyam, mən informasiyalar göndərim. Artıq bura gələnə qədər iki təşkilatdan yenə də ilkin reaksiyanı almışam. İndi proses davam edir və bu yolla biz artıq bütün dünya ictimaiyyətinə həqiqətin harada olduğunu çatdıra biləcəyik. Mən bir məqamda daim bu müharibə başlayandan şahid oldum. Söhbət sosial şəbəkələrdən gedir. Məhz Mətbuat Şurası bu məqamların hamısını koordinasiya edir və bu çox böyük bir işdir, bilirəm. Çox çətindir. Amma hər bir halda konkret olaraq sosial şəbəkə üzərindən, bütün platformalar üzərindən sözün əsl mənasında informasiya hücumuna keçməklə məhz bu məlumatı bütün dünyaya yaymaq üçün daha hansı addımlar atmaq mümkündür? Burada artıq koordinasiya edilmiş və böyük bir işə ehtiyac var. Açığı sosial şəbəkələr üzərindən iş asan deyil və o sahədə hətta mən sizə deyim ki, düşmən tərəf daha güclüdür, İlqar müəllim. Güclü deyəndə mən dırnaqarası deyirəm, sadəcə bir bilmirəm necə ifadə edeyim, bir ağır ifadələr çıxır, mən işlətmək istəmirəm, amma daha hiləgərdilər, belə deyək ki, və daha təkmilləşmiş, daha təşkilatlanmış formada fəaliyyət göstərirlər. Biz ilkin olaraq monitoring aparırdıq və belə bir nəticə çıxartdıq ki, həmin o hadisələrin aktiv fazası dövründə ortalığa çıxan sosial şəbəkə hesablarının çoxu anonim hesablardır. Baxmayaraq ki, ad soyadlarını qoyurlar Azərbaycanın soyadı, məsələn Həsən Hüseynov, amma axtaranda baxırsan ki, saxta profildir, bu hansısa başqa ölkələrdə qeydiyyatdan keçmiş profildir və s. İndi bunu hər kəsin izləməsi mümkün deyil, bunu bir peşəkar şəxslər müəyyən edə bilir. Amma tutaq ki, sadə bir Azərbaycan vətəndaşı Həsən Hüseynov adına yazan şəxsin nə bilsin ki, bu Azərbaycanda həqiqətən real olan şəxsdir, yoxsa xaricdədir. Bu baxımdan düşmən tərəfi müəyyən təxribatlar törədirdi. Əlavə olaraq o bizim aparıcı çiv qurumlarının səhifələrinə məsələn kiber hücumlar təşkil edirdilər və s. Yəni bu cür hadisələr törədib təxribatçı informasiyalarını bizim informasiya məkanına ötürürlər. Buna görə də bilirsiniz ki, Azərbaycan dövləti tərəfindən bunun inzibati yolla qarşısının alınması üçün bir addımlar atıldı və müharibənin o aktiv dövründə sosial şəbəkələr nisbətən belə deyək ki, məhdudlaşdırıldılar. Bu əslində yol verilən bir haldır. Yəni beynəlxalq konvensiyalarda da nəzərdə tutulur ki, dövlət üçün təhlükəli məqamlarda, cəmiyyət üçün təhlükəli məqamlarda bu cür məhdudlaşdırıcı addımlar atılması yol veriləndir. Biz inzibati yolla Azərbaycan dövləti onu tənzimlədi. Eyni zamanda maarifləndirici iş oldu. Məsələn, Azərbaycan Mətbuat Şurası, digər bizim çiv qurumları, müvafiq dövlət qurumları əhaliyə müraciət elədilər ki, bu dövrdə ortalığa çıxan, tanımadığınız adamların hesablarından yayılan informasiyaları etimad göstərməyin. Yəni, bunlar çoxu dövüşmə tərəfindən ola bilər. Və bu bir etapı ötürdü. Amma siz çox haqlı olaraq qeyd edirsiniz ki, İlqar müəllim, burada bir fasiləsiz bir iş olmalıdır. Bu sahədə biz çalışmalıyıq. Yəni, bura nə daxildir? Əslində, sosial şəbəkələrin tənzimlənməsi üçün müəyyən bir mexanizmlər qurulmalıdır. Bax, bu cür ekstremal durumlarda biz necə hərəkət edəcəyimizi bilməliyik. Eyni zamanda təşkilatlanmış şəkildə orada kontent yaradıcılığı ilə, yəni Azərbaycanın mövqeyini ifadə edən məlumatların yerləşdirilməsi bu təşkil olunmalıdır. Bunu bilirsiniz, belə xaotik səviyyədə, hər kəsin bacardığı səviyyədə etmək olmaz. Yəni bu idarə olunan bir iş olmalıdır. Eyni zamanda həmin ekstremal durumlarda əhalinin maarifləndirilməsi üçün iş sistemli şəkildə aparılmalıdır. Ortaya çıxan informasiya dərhal operativ şəkildə reaksiya verilməlidir və bildirilməlidir ki, filan xəbər fake newsdur, yalan xəbərdir, təxribat məqsədi ilə atılıb, filan xəbər belə deyək ki, düzgündür və s. Yəni, bu cür məsələləri bir daha deyirəm, sadə vətəndaşın ayırd etməsi mümkün deyil. Zatən onu da vurğulayaq ki, bu erməni təxribatçılar çox vaxt informasiyanı sırf belə deyək ki, o yalan xəbər kimi qoymurlar ki, ora. Bəzən bir də görürsən ki, Azərbaycan mövqeyini güya ki, dəstəkləyən bir informasiya kimi verirlər. Amma o informasiyanı peşəkar araşdan da görürsən ki, kökü gedir təxribata quraşdır. Ona görə sadə vətəndaşın bundan baş açması biraz çətin olur. Amma o baxımdan bizim operativ işləyən qurumlu olmalıdır. Və sevindirici haldır ki, bu 2-ci Qarabağ müharibəsində, deyir qarabağ, bunun əsası qoyuldu. Bilirsiniz ki, Müdafiə Nazirliyinin bizim o hərbi informasiya mərkəzi yaradıldı, orada informasiya operativ şəkildə idarə olundu və s. Amma bunlar kifayətdirmi? Yox. Bax, biz indi gəlir, yəqin ki, inşallah ki, cənab prezidentin iradəsi artıq ortadadır, sülh də nail olacaq, biz haqqımız tələb. Amma ümumiyyətlə münaqişələr bitirmi? Yox. Ona görə də biz həmin o əminamanlıq dövründə bax, bu cür ekstremal durumlar üçün işləmək formatlarını müəyyənləşdirib tətbiq etməliyik. Arxayınlaşmaq olmaz. Yəni, belə. Razıyam. Minnətdarım sizə, Müşfiq bəyəm. Çox sağ olun. Siz sağ olun. Uğurlar. Təşəkkür edirəm. Mətbuat Şurasının sədri müavini Müşfiq Ələsgərli Real İntervyuda qonağımız idi və bir daha Sirac, Məhərrəm, Arif, Allah rəhmət eləsin. 4 nəfər yaralımız var. Allah şəfa versin. Mən çox ümid edirəm ki, bu 4 yaralımız
sağ salamat qalacaq. Çünki bu bizim üçün çox vacibdir. Və digər tərəfdən, yenə deyirəm, burada konkret bir mənalı olaraq və yenə də bir mənalı olaraq bütün günah düşmənin üzərindədir. Və düşmən düşməndir. Atalar məsəli var, deyir, ilanın ağını da lənət, qarasına da lənət. Düşmənin də ağını da lənət, qarasına da. Elə ona görə də bir daha həmin ərazilərə gedəndə çox təhlükəli olan ərazilərə gedəndə çox ehtiyatlı olmaq lazımdır. Və digər tərəfdən də bu demək deyil ki, biz müxbirlərin, jurnalistlərin gözü qorxub oralara gedib düşmənin 30 il ərzində viran qoyduğu ərazilərdən material hazırlamayacaq. Əksinə, material da hazırlayacaq və düşməni əlimizdən gələn qədər düşmən olduğunu hər kəsə göstərəcək. Salamat qalın, əsas odur.